Azad olunmuş ərazilərdə müasir komendant postları qurulur. Bugün Azərbaycan Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev, Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının Bakının Sabunçu rayonunda yeni inşa olunan en saylı hərbi hissəsinin açılışında iştirak edib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, hərbi hissənin açılış zamanı Prezident İlham Əliyev daxili qoşunların xüsusi təyinatlıları üçün nəzərdə tutulan silah sursata və kütləvi ixtişaşların dağıdılmasında istifadə olunan texnikaya və komendant postlarına baxıb. Qeyd edək ki, bu postlar işğaldan azad olunmuş ərazilərdə xidmət aparmaq üçün hazırlanıb.